Daşkəsəndə arıçılıq təsərrüfatı ilə bağlı layihə uğurla icra olunub. Azərqold Qapalı Səhmdar Cəmiyyətinin təşkilatçılığı Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin dəstəyi ilə həyata keçirilən layihənin iştirakçıları təltif ediliblər. Tədbirdə şirkətin ölkəmizin qeyri-neft-qaz sektorunun inkişafındakı fəaliyyətindən danışılıb. Daşkəsən rayonunda arıçılığın inkişafı üçün böyük potensial olduğundan icra edilən layihənin mühüm sosial-iqtisadi əhəmiyyət daşıdığı bildirilib. Layihədə Azərqold Qapalı Səhmdar Cəmiyyətinin hasilat və istehsalat fəaliyyəti həyata keçirdiyi Çovdar Qızıl mədəninin yaxınlığında yerləşən kəndlərin sakinləri iştirak ediblər. Ötən il layihədən 24 arıçı fermer faydalanıb, bu il isə layihəyə 32 fermer qatılıb. Layihə çərçivəsində arıçılar aktivlər və zəruri mal və materiallarla, o cümlədən arı yeşikləri və bal süzən dəzgahla təchiz ediliblər.